Avqustun 26-sında Azərbaycan ordusu tərəfindən tam nəzarətə götürülmüş Laçın şəhəri, Sus və Zabuq kəndlərinin içməli su təchizatının bərpa edilməsi məqsədiylə Azərsu Açık Sərhmdar Cəmiyyətinin mühəndis texnik heyəti qəza bərpa briqadasından ibarət qrup həmin tarixdən Laçın şəhərində işlərə başlayıb. Bu barədə qurumdan bildirilib. Azərbaycanın işğaldan azad edilmiş ərazilərində məsələlərin mərkəzləşdirilmiş qaydada həlli ilə bağlı yaradılmış əlaqələndirmə qərargahından verilən məlumata görə hərbi və Kütəynatda obyektlərin dayanıqlı içməli su təminatı məqsədi ilə ilkin olaraq su mənbəyi, magistral su kəməri və digər hidrotexniki qurğularda təftiş işləri aparılıb. Məlum olub ki, Laçın şəhərini içməli su ilə təmin edən subartizyan quyuları, nasos stansiyası və digər hidrotexniki qurğular məqsədli şəkildə sıradan çıxarılıb. Nasoslar sökülərək aparılıb, eyni zamanda magistral kəmər bir neçə nöqtədə qəsdən dağıdılıb, bir nöqtədə kəmərin içərisinə böyük bir ağac kötüyü yerləşdirilib. Bakı 35 və 7 saylı regional su kanalı idarələrindən Laçınə ezam olunmuş mütəxəssislərin gərgin fəaliyyəti nəticəsində avqustun 31-də alternativ mənbə olaraq bulaqlardan şəhərə su gətirilməsi təmin edilib. Laçın şəhərində xidmət vəzifələrini yerinə yetirən eləcə də təmir bərpa işlərinə cəlb olunmuş şəxsi heyəti suyla təmin etmək üçün su doldurucu küllə quraşdırılıb. Su təminatı əraziyə cəlb olunmuş 3 ədəd su daşıyan maşınla aparılır. Hazırda Azərsu Açık Səhmdar Cəmiyyətinin mühəndis texniki heyəti qəza bərpa brigadasından ibarət qrup Laçın şəhərinin içməli su təchizatı sistemlərinin təftişi və bərpası istiqamətlərində təxirəsalınmaz tədbirlərini davam etdirir.